Peyğəmbər sələvatullah əleyh və alihin ilk vəhyin nazil olmasında olan bəzi tarixi hadisələr ki var. Təəssüflər olsun ki, kitablarda yazılır. Təəssüflər olsun ki, minbərlərdə danışılır. Hətta bizim öz alimlərimiz də bunu təəssüflər olsun yazırlar və danışırlar. Onların heç bir əsası yoxdur, ya lazımdır ki, bu məbəs günündə gərək onlara işarə olunsun. Hansıdır o, hansıdır mən, hansıdır o? Eşitmişsiniz, deyəcəm, ya düzə düşəcək. Ola bilsin, indi hələ bilmirsiniz, söhbət nədən gedir, amma deyən kimi ya düzə düşəcək. Peyğəmbər sələvatullaha Cəbrail əleyhissalam nazil olanda, Peyğəmbər sələvatullah bilmədi. Nə baş verir, bilmədi. Halı pisləşdi, temperatur artdı, gəldi evə, xanım Xədiciyə dedi ki, xanım, mənim halım yoxdur, pisti halım filan, nə baş verir, bilmirəm. Xanım Xədicə, bunun bir dayısı var idi, Xristiyan, apardı onun yanına. Ona dedi ki, nədənsə özün yaxşı hiss eləmir mənim həyat yoldaşım. O da dedi ki, bir sual verdi, nə işittin, necə işittin, belə işittin. Narahat olma ginən bacı qızı, inşallah sənin həyat yoldaşın Peyğəmbər seçilir. Doldurublar kitabları, yazıblar kitabları və hətta minbərlərin bəzəyi olub bu cür söhbətlər. Bütün bu söhbətlər Həzrəti Rəsulullahın şənin aşağı salmaqdan başqa bir şeydir. Necə olur aləmlərə rəhmət olan iki kainatın sərvəri, şahı, patşahı, sultanı, Həzrəti Rəsulullah sallallahu aleyhi və alihi və səlləm nə baş verdiyim bilmir, amma bir nəfər xristiyan durub yol göstərir ki, Cəbrail nazil olub sənə, vəhiy gəlib sənə. Və dəlil də gətirirlər ki, buna bəli, Allah Quran-ı Kərimdə bəs ayə var, ya eyyuhəl muzzəmmil, ey örtüyə bürünən. Bəli, elə ey örtüyə bürünən o deməkdir ki, elə Peyğəmbər salavatla bilmir nə baş verir. Quranda hansı miqdar var? Ya eyyuhəl muzzəmmil, ey örtüyə bürünən. Qumil leylə illa qəlilə, dur, gecəni dur ayağa. Bir azından başqa, yəni bir az yatıb dincələ bilərsən, amma bütün gecəni yatma. Qumil leylə illa qəlilə, nisfəhu. Ovin qusminhu qalila. Ya gecənin yarısın, yaxud ondan da biraz az. Yəni, ya gecənin yarısın yat, ya ondan da biraz az yat, amma dur ayağa. Və rəddilil Qur'ana tərtilə və tərtillə Qur'an oxu. İnna sənulqi əleykə qovlən thəqilə. Çünki biz sənə ağır bir söz verəcək, ağır bir məsuliyyət verəcək. Bu ayələr harda qalıb? Özdə fikir verin ayə, ey örtüyə bürünən Müzzəmmil surəsi, 29-cu cüzdə Müzzəmmil surəsinin əvvəli. Yaxşı, bu ilk nazil olunan ayələrdəndir. Yəni, birinci bu 5 ayə dediyim Ələq surəsinin 5 ayəsi nazil olub, sonra ikincisi Ya Yuhəl Müzzəmmil, Ya Yuhəl Müddəssir surələri nazil olub. Allah burada Peyğəmbər sələvatla bu buyuranda ki, Varəddilil Qur'ana tərtilə, Qur'anı tərtilnən oxu, hansı Qur'anı? Sual, hansı Qur'anı? Qur'an hələ indi nazil olur. Cəmi 5 ayə nazil olub, indi də gəlib Müzzəmmil. İndi də mənə nazil etsə ilahi, hansı Qur'anla danışır ki, Qur'anı oxu? Sənə məsuliyyət veririk. Deməli, Qur'an bundan qabaq Peyğəmbərin qəlbinə nazil olmuşdu, yoxsa yox? Qur'anın tədrici nazil olmasıdır Rəcəb ayının 27-si. Tədrici ayələr nazil olmasıdır. Amma Qur'an bir dəfəlik artıq Peyğəmbərimizin nazənin qəlbindədir. Ruhundadır ki, Allahdir varəddilil Qur'ana tərtilə. Qur'anı oxu günən, tərtilən oxu günən. Və əgər yadınıza gəlirsə Prospekt Mirdə məsciddə, mən bir dəfə bu barədə bir söz dedim sizə. Dedim, Rəcəb ayının 27-si Qur'an nazil olur. Tədricən başlayır nazil olmağa. Qədir gecəsində, çünki Rəcəb aydan sonra, bu aydan sonra nə gəlir? Şəban ayı. Sonra hansı ay gəlir? Ramazan ayı. Qədir gecəsində Allah buyurur, İnna ənzəlnahu fi leylətil qədir. Biz Qur'anı Qədir gecəsində nazil elədik. Bir salavat deyin Peyğəmbər və Ali Peyğəmbərə.
Qur'anı Qədir gecəsində nazil elədik. Bütövlükdə nazil oldu Qədir gecəsində. Sual. Hansı Qədir gecəsində? Yəni, hansı Ramazan ayının Qədir gecəsində? Diqqətlə qulaq as bu suala, sən an verirəm Allah'a. Hansı Ramazan ayının, yəni indi bu Rəcəb ayından sonra gələn Ramazan ayının Qədir gecəsində bütöv nazil elədi, yoxsa bu Rəcəbdən əvvəl, keçən il keçən Ramazan ayının Qədirində hansında nazil elədi? Əvvəl Qur'an tədricən bütövlükdə nazil olub Peyğəmbərə, sonra başlayıb tədricən nazil olmağa. Deməli, bundan sonra gələn Ramazan ayı yox. Bundan əvvəl, yəni keçən ildəki 10 ay bundan əvvəl, keçən Ramazan ayının qədrində nazil olub artıq Peyğəmbərə. Belə deyir, əzizlərim. Bu ki, Qur'an ayəsidir. Dayı, burada nə hədis, nə tarix demirəm ki, kimsə dursun desin ki, bu hədis bizimdir, filan kəsundur, bu tarix filanındır, filan kəsundur. Yaxşı sual, bəs onda niyə deyirsən ki, bu günə Rəcəb ayının 27-sinə Peyğəmbər peyğəmbərliyə çatan gündür? Bundan qabaq əgər Qur'an bütövlükdə Peyğəmbərə nazil olursa, deməli Peyğəmbər peyğəmbər idi yoxsa yox? Nə qədər bizim hələ öyrənməli məsələlərimiz var? Rəcəb ayının 27-si soruş gedən məbəs. Məbəs nədir? Təsəvvür edin ki, bu sizə bu sualı verirlər. Məbəs nədir? 99.9%-imizin cavabı. Məbəs Peyğəmbərin peyğəmbərliyə çatan günü. Bəs ondan qabaq nə idi? Peyğəmbər dördüsə necə Qur'an bir dəfəlik nazil olurdu? Qur'an bir dəfəlik nazil olmuşdusa necə tədrici nazil olanda Peyğəmbər bilmədi ona nə nazil olur? Getdi Xədicə xanımın dayısının yanına iltimas elədi. Kim doldurub bunları bizim kitablarımıza? Kim doldurub bunları bizim beynimizə? Peyğəmbər sallallahu əleyhi və alihin özünə sual verirsə, Ya Rasulallah, məta kuntə nəbiyyən, muzməta kuntə nəbiyyən, sən nə vaxtdan Peyğəmbərsən? Buyurdu ki, ənə kuntə nəbiyyən, mən Peyğəmbər idim fə adəmi beynə ruhi vəlcəsəd. Adam Peyğəmbər hələ ruhla bədən arasındaydı, hələ tam yaranmamışdı. Başqa bir hədisində buyurdu ki, ənə kuntu nəbiyyən, mən Peyğəmbər idim qəblə xalqı Adəm ərbəət alav sənə. Adəmin yaranmasından 4000 il əvvəl mən Peyğəmbər idim. Budur Qur'ana uyğun gələn. Bəziləri bu sözü işidirlər. Yox, bu bizim hədislərimizdə bu yoxdur. Qardaş, nə bizim hədis, nə sizin hədis. O hədis ki, Həzrəti Rəsulullahdan varid olub və Qur'ana uyğundur, müxalif döyür. O hədis mötəbərdir. Ona görə əzizlərim, məbəs günü Peyğəmbərin peyğəmbərliyə çatan yox, dəyişdirək daha. Peyğəmbərin risalətə çatan günüdür. Risalət nədir? Risalətlə nübüvvətdə fərq var. Nübüvvət nəbi ola bilər, özü üçün peyğəmbər olsun. Bəli, özünə peyğəmbərdir. Allahdan ilham alır, vəhiy alır, özü əməl eləyir. Amma vacib deyir ona ki, yanındakına, böyründəkinə desin ki, buyur, dinə gəl, dəvət eləsin. Amma risalət daha özünkü ola bilməz. Risalət ümum bəşəridir. Risalət digərlərinə çatdırılmalıdır. Digərlərini dəvət olunmalıdır. Məbəs bayramı Peyğəmbər sallallahu əleyhi və alihin Allah tərəfindən biz insanların hidayəti üçün göndərilən günüdür. Seçilən günüdür. Həmən günü Allah Peyğəmbərimizin boynuna vəzifə, ilahi bir vəzifə qoydu ki, Ya Rasulallah, sən özündən başqalarını da dəvət eləməlisən. Orada Həzrəti Rəsulullah başladı dəvətə. Fikir ver Quran ayəsinə. Ya eyyuhəl müzzəmmil qumul leylə illə qəlilə nisvəhu və minqus minhu qəlilə və rəddilil Qurana tərtilə. İnna sənulqi əleykə qovlən səqilə. Ey örtüyə bürünən, dur günən, gecəni dur günən, Quran oxu günən, ibadət elə, gecə namazı qıl. Həqiqətən biz sənə ağır söz verəcəyik. Qovlən səqilə. Qovlən səqilə, ağır söz
məsuliyyət verəcək, təbliğat verəcək. İnsanları hidayət eləməlisən, haqq yola dəvət eləməlisən. Bu çətin yoldur, bu ağır yoldur. Bunun öhdəsindən gəlməkdən ötürü, bəli, gərək insanda mənəvi hazırlıq ola. Mənəvi hazırlıq gecə namazı ibadətə işarədir, Quran oxumaq da. Ona görə əzizlərim, məbəs bayramının, məbəs gününün, biz bunu niyə bayram adlandırırıq? Bəziləri bu sözə də qarşı allergiyaları var. Hə, bu bayram kimi gəlməyib hədislərdə, siz bayram deyirsiniz, bidət edirsiniz. Əstəğfirullah, nəuzubillah. Bəli, məbəs günü bayram gəlməyib hədislərdə, amma bu günün mahiyyətin, bu günün əhəmiyyətin başa düşən insan bilir ki, bəşəriyyətin, insanların ən xoş günü məbəs günüdür. Mən dünə bayaqları cümə namazında bəzi nöqtələrə işarə elədim, bəzi burada olan qardaşlar var idi orada. Əgər dünya xalqlarının yer üzərinə Quran nazil olmazdan əvvəlki halına baxsın, o zaman biz biləcük ki, Quranın nazil olması yer üzərinə nə deməkdir? Quran bəşəriyyətə nə əta elədi, nə verdi? Həzrəti Rəsulullah Məhəmməd ibn Abdullah sallallahu aleyhi və alihi və səlləmin mübarək vücudi varlığı, onun Allah tərəfindən gələn risaləti, dini, şəriəti insanlara nə verdi? Nə öyrətdi insanlara? Halal və haram öyrətdi insanlara. Hədd öyrətdi insanlara. Yeməyin həddin öyrətdi. İçməyin həddin öyrətdi. Yaşayışın həddin öyrətdi. İnsanlığın həddin öyrətdi. Bu günləri mədəni görsənən insan, bu günləri hətta məsələn biraz o qədər mədəniyyəti çoxalıb ki, daha məsələn, İslami dini, Qur'anı bəyənmir. Amma bilməlidir ki, bu mədəniyyətinə görə peyğəmbərlərə borcludur, xüsusilə də Xatəmül Ənbiya salavatullah əleyhi və alihə borcludur. Baxın, görün, xalqlar, insanlar nə vəziyyətdə yaşayıb, hansı kökdə yaşayıblar, bir-birlərinə münasibəti necə olub, varlının kasıba münasibəti necə olub, ağasının öz nökərinə münasibəti necə olub? Ya əksinə, kişinin qadına münasibəti, qadının kişiyə münasibəti necə olub? Baxın, görün, bilərsiniz onu. Ona görə, İslam dini gerilüydü, İslam dini gerilüydü, yox, bu söz yaxşı sözdür, əzizlərim. O, deyir, bir ağıllı adama 40 dəfə desin ki, sən dəlisən, artıq o da dəli olar. Biz o qədər bu sözü işlətmişik, artıq inanmaya başlamışıq buna. İslam dinində İslam dini gözəllikdir. Sadəcə olaraq bir müsəlman, bir dəstə müsəlman və yaxud müsəlmanların əksəriyyəti öz dininə, şəriətinə əməl eləmir də bu İslamın günahı deyil ki. Biz çalışmalıyıq ki, İslamın o gözəlliklərini çatdıraq əməlimizlə, sözümüzlə, əxlaqımızla, rəftarımızla. Budur məbəs gününün mahiyyəti, budur məbəsin haqqın əda eləmək. Bunda deyə bilərsən ki, mən bu günün haqqını əda elədim, bu günü tanıdım mən. Doğrudan da müsəlman olan, İslam dinində olan əxlaqı ilə, ədəbi ilə, davranışı ilə, elmi ilə, imanı ilə, rəftarı ilə seçilməlidir, bilinməlidir. Həzrəti Rəsulullah sallallahu aleyhi və alihi və səlləm 1400 il bundan əvvəl Ərəb cahiliyyət, biz Ərəb cahiliyyəti deyəndə o demək deyir, başqaları o vaxtı qalusluq vururdu, yox. Elə bütün xalqlar, sadəcə Peyğəmbər Ərəb xalqından çıxdığına görə biz onu çox adını adhallandırırıq. Elə o biri xalqlar güya hansı vəziyyətdə idi? Nə qədər elmdə qabağa gedmişdilər? Nə qədər mədəniyyətə malikdilər? Nə qədər bir-biri ilə davranırdı?